Azərbaycanda intihar edənlərin sayı hər gün artmaqdadır. Ölkədəki sosial problemlər işsizlik insanları çıxılmaz hala salıb. Statistik məlumatlara görə, bu il intihar edən şəxslərin sayı ötən ilə nisbətən artıb. İntihar xəbərlərini Azərbaycanın istənilən nöqtəsindən eşitmək olar. Həm yerlərimiz əsasən özlərini asaraq intihar edirlər. Son günlərin ən dəhşətli intihar mənzərəsi isə insanların ailə şəkildə intihar etməsidir. Belə ki, Şəmkirdə bir ananın iki övladı ilə birgə özünü qatarın altına atmasından sonra hər üç şəxs faciəvi şəkildə vəfat edib. Son 10 günün statistikasına görə Azərbaycanda 36 nəfər intihar edib.